Sağlamlığını qoruyan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tip xəbərlərini izləyirsiniz. Studiyada sizinlə mənəm Günel İbadova. Baxaq görək, bugün dünyada və ölkəmizdə hansı vacib səhiyyə xəbərləri baş verib. Ekranda gördüyünüz bu görüntülər işgəncə üsulu deyil. Valideynlər öz uşaqlarına könüllü şəkildə banka qoyublar. Bu nə qədər doğrudur? Uşağın hansı orqanları çox ciddi şəkildə zədələnə bilər? Bu barədə STV xəbərə uşaq cərrahı danışıb. Baxaq görək doktor nə deyir? Sosial şəbəkələrdə 7 aylıq uşağın kürəyinə banka qoyulmasını əks etdirən görüntülər yayılıb. Körpənin yaxınları tərəfindən çəkilmiş görüntülərdən aydın olur ki, uşağa ümumilikdə 6 ədəd banka qoyulub. Həmçinin bankalar yaşlı insanlarda belə üzərinə qoyulması icazə verilməyən onurğa sütunu və böyrəkləri də əhatə edib. Yayılmış görüntülər sosial şəbəkələrdə müzakirələrə və tənqidə səbəb olub. Körpələrə banka qoymaq olarmı? Bu sualın cavabını uzman uşaq cərrahı Nicat Vəliyev verib. Ümumiyyətlə, körpə uşaqlarda alternativ tipdən qaçınmaq lazımdır. Yəni, körpə uşaqlar əslində sübut edilməmiş tibbi müdaxilələrdən zərər gördükləri tibbi olaraq təsdiq edilmişdir. Bu baxımdan istər kürəyə banka qoyulması, istər uşağa zəlinin qoyulması və yaxud da hər hansı bir alternativ tip, yəni sübutunu tapmamış tibbi müdaxilələr uşaqlarda yol verilməz və qaçılmazdır. İstər-istəməz qanaxma ola bilər, hematom ola bilər, infeksiyalaşma ola bilər, absesləşmə ola bilər banka yerlərində və buna görə də yeni doğulmuş bir uşağın dərisi həssasdır, zərifdir, incədir. Ona nəinki banka qoyulması və yaxud da banka qoyulub, çərtib banka qoyurlar bəzən, bunların edilməsi yol verilməzdir. Eyni zamanda həkim heç bir elmi əsası olmayan, tibbə dayanmayan müalicələri evdə uşaqlar üzərində tətbiq etməyi qəbul edilməz və təhlükəli olduğunu vurğulayıb. Ümumdünya Səhiyyə Təşkilatının sədri Tedros Ghebreyesus deyib ki, adı məlum olmayan X virusu dünyaya yayılanda 75 milyon insan həyatını itirəcək. Sədrin bu cür proqnoz verməyinin səbəbi nədir? Ümumiyyətlə, bu rəqəmləri necə belə dəqiqləşdirib? Bilmək istəyirsinizsə, o zaman sujeti izləyin. Birləşmiş Millətlər Təşkilatı çərçivəsində fəaliyyətini davam etdirən Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus yeni epidemiya xəstəliyi ilə bağlı xəbərdarlıq edib. Sirli xəstəlik olaraq xarakterizə edilən xəstəlik X haqqında danışan Tedros Adhanom Ghebreyesus bu epidemiyanın koronavirustan 20 qat daha ölümcül ola biləcəyini bildirib. Ümumdünya Səhiyyə Təşkilatı 2021-ci ildə bu xəstəliklə bağlı təhlilini dərc edərək 75 milyon insanın həyatını itirə biləcəyini vurğuluyur. Davosda keçirilən Dünya İqtisadi Forumuna qatılan Tedros Ghebreyesus sözü gedən xəstəliklə bağlı bunları deyib. Ümid edirəm ki, may ayında bütün ölkələr ümumi düşmən olan pandemiyaya qarşı razılığa gələcəklər. COVID-19 zamanı çoxlu insan itirdi, çünki onları idarə edə bilmədi, onları xilas etmək olardı, amma kifayət qədər oksigen olmadı, deyə Ghebreyesus bildirib. Qadınlarda müəyyən yaşdan sonra cinsi istək azalır. Dietoloq məhz cinsi istəyin artımı üçün hansı qidaları istehlak eləmək lazımdır bu barədə danışıb. Baxaq görək, daimi arzu olunan və arzu edən olmaq üçün hansı qidalardan istifadə etməliyik. Düzgün qidalanma qadınlarda ehtirası artıra bilər. Sağlam olun az bildirir ki, bu barədə dietoloq Yekaterina Johnson danışıb. Onun sözlərinə görə 36 yaşdan yuxarı qadınlar istehlak olunan məhsullara xüsusi diqqət yetirməlidir. Çünki bu yaşdan etibarən ovulyasiya və estrogen səviyyəsi azalmağa başlayır. Mütəxəssis qeyd edir ki, bəzi məhsullar bu hormonun səviyyəsinə təsir edə bilər. Onun sözlərinə görə bu cür məhsullara fitoestrogenlər, izoflavonlar daxildir. Bunlar paxlalılar, soya çovdardı. Bundan əlavə, ada çayı və qırmızı yonca cinsi istəyi artırır, bədəndə estrogen istehsalını stimullaşdırır. Həkimin sözlərinə görə bu məhsulları cəmi bir həftə istehlak etmək libidonu əhəmiyyətli dərəcədə artıra bilər. Bundan əlavə, şərbətçi otu və qırmızı yonca cinsi istəyi artırmaqla bərabər orqanizmda estrogen istehsalını stimullaşdırır. Ekranda gördüyünüz bu xanım polisdir, qucağındakı isə qonşunun uşağıdır.
Ananın uşağın boğulmağına karşı heç nə edə bilməməyi karşısında məhz bu polis köməyə çatıb. Detalları xəbərimizdə biləcəksiniz. Boğulan 2 aylık körpə qadın polis tərəfindən xilas edilib. Xilas etmə görüntüləri sosial mediada anban yayımlanıb. Braziliyanın Campina Grande şəhərinin Espirito Santo hərbi polisinin əməkdaşı evində olarkən qonşusu əlində körpəsi ilə onun qapısına gəlib. Polis əməkdaşı bir neçə dəqiqə uşağa ilkin tibbi yardım göstərib. Körpənin nəfəs almadığını görən ana artıq övladını itirdiyini düşünüb. Bu mənzərəyə tamaşa edə bilməyib hadisə yerindən uzaqlaşıb. Lakin polis məmuru Leticia Sousa Martinez ümidi itirmədən soyuqqanlıqla ilkin tibbi yardım göstərməyə davam edib. Nəhayətdə körpə xilas edilib. Körpə uşaqlarda boğulma zamanı ilkin olaraq analar nə etməlidir? Bu sualın cavabını STV xəbərə uzman uşaq cərrahı Nicat Vəliyev verib. İlk belə bir hadisə baş verdikdə, mütləq əlini ağzına atıb, ağzını boşaltmaqdandırsa, ters çevirib, kürəyinə vurmaq və yaxud da diafragmadan yüngülcə sıxmaq, Heimlich manevrası dediyimiz şeyi etmək lazımdır ki, nəfəs yolu açılsın. Uzman uşaq cərrahı Nicat Vəliyev həmçinin 4 yaşına qədər olan uşaqları boğulmadan necə qorumalı olduğumuzu da izah edib. Birincisi, bunlar ev qəzaları adlandıra bilərik, ev şəraitində olan qəzaları adlandıra bilərik. Birincisi, uşağın qidalandırılmasından sonra uşağın başını yüksəkdə tutmaq bir müddət ən azından lazımdır. Çünki 1 yaşına qədər uşaqlarda fiziolojik olaraq refluks dediyimiz mədədən qida borusuna, oradan da ağciyərə qidanın qaçması ola bilir, çox görülür. Ona görə də bu uşaqların qidalandırdıqdan sonra ən azından analarımız nə edirlər? Kürəyinə vururlar, həzmi asanlaşdırmaq üçün qazını çıxardırlar və yaxud da başını biraz yüksəkdə tuturlar ki, həzm sisteminin aşağıya doğru süt və yaxud da əlavə qida axsın, yəni ağciyərlərinə qaçmasın. İlk bunu etmək lazımdır. Daha böyük yaş qruplarında isə evdə fındıq, fıstıq, qoz ləpəsi, hər hansı bir ləpə 4 yaşına qədər uşaqlara verilməməlidir. Sonda uzman uşaq cərrahı Nicat Vəliyev bildirib ki, evimizdə uşaqların boğulmağına səbəb olacaq dənli bitkiləri uşaqların əli çatan yerlərdə saxlamamalıyıq. Uşaqlar ana bətnində olduğu vaxtdan artıq dadları hiss edir və ananın istənilən emosiyasına eyni cür reaksiya verirlər. Bunu yeni ultrasəs müayinələri çoxdan sübut edibilər. Lakin yeni kəşflərə əsasən demək olur ki, uşaqlar nəinki valideynlərin emosiyalarına cavab verir, həm də müxtəlif yeməklərə öz üzlərində müxtəlif mimikalar yaradırlar. Gəlin xəbərimizi izləyək. Körpələr dünyanı ana bətnindən hiss edir, onlar eşidir, görür, dadır və toxunur. Hələ doğulmamış körpələrin dadları, hissi ayırt etmək bacarığı artıq sübut olunub. Alimlərin yeni araşdırması haqqında STV xəbərə cərrah mama ginekoloq Aytən Abdullayeva danışıb. Alimlər xanımlar üzərində, hamilələr üzərində elmi tədqiqatlar aparıblar. 36 həftəlik hamiləlikdə məlum olub ki, xanımların bətin daxili dövrdə uşaqların reaksiyaları var, emosiyaları var. Belə ki, xanımlara kələ məhsullarının qidalanmasını daha çox artırıblar və bu müddət ərzində ultrasəs müayinədə müayinələr zamanı uşaqların mimiklərindən, onların daha kədərli olması aydınlaşdırılıb. Belə ki, onların ağız ifadələrindən, çənə və üz mimikalarından bu məhsula, yəni mənfi reaksiya müşahidə olunub. Daha sonra qadınlara daha şirin olan kök məhsulun verilməsi aparılıb. Bu zaman artıq uşaqların daha sevincli olduğu məlum olubdur. Və bu da onu göstərib ki, artıq uşaqlarda bətin daxili dövrdə emosiyaların və hisslərin formalaşması bətin daxili dövrdən başlayır. Ona görə də hətta xanımların stres yaşaması fonunda da aparmış ultrasəs müayinə zamanı uşaqların mənfi reaksiyaları müşahidə olunub. Onların ağlaması və gülməsi kimi əlamətlər müşahidə olunub. Əgər hamilə qadınlar sevincli olarsa, bu zaman uşaqlar da sevincli olacaqdır. Hamilə qadınlar hər hansı bir stres keçirərsə, həyəcanlı və gərgin olarsa, o zaman bətin daxili dövrdə çənə hərəkətlərinə, mimik hərəkətlərdən uşaqların da daha çox stresli olması və ağlaması düşünülən kimi hallar müşahidə olunmuşdur. Ona görə də bütün hamilələrə müraciət edirəm, xanımlara müraciət edirəm ki, çalışın ki, bu dövrü sakit keçirəsiniz, stresdən kənar keçirəsiniz və qidalanma rejiminə, düzgün qidalanmaya diqqət edəsiniz əziz xanımlar. Sonda həkim gələcək anaların hamiləlik dövründə stresdən uzaq olmağının vacibliyini vurğulayıb.
Nəyə görə səhər yeməyində yumurta yemək vacibdir? Bunun üçün sizə 9 səbəb sayacağıq. Əgər sağlam olmaq istəyirsinizsə və hər səhər yumurta yeməyi nəyə görə vacibliyini uşaqlarınıza da izah eləməyə çalışacaqsınızsa, o zaman bu video məhz sizin üçündür. Toyuq yumurtası bir çox insanın səhər yeməyi üçün hazırladığı qidalardan biridir. Yumurta günə başlamaq üçün əla seçimdir. Zülalla zəngin olduğu üçün gün ərzində orqanizm enerji dolu olur və uzun müddət aclıq hiss olunmur. Buna görə də yumurta pəhriz saxlayanlar üçün əla seçimdir. Yumurta həmçinin beyin, sinir sistemi, ürək və qan damarlarına yaxşı təsir göstərən vitaminlər, sink, selen, fosfor və digər vacib elementlərlə zəngindir. Məhsulun tərkibində qocalmanı yavaşladan yağ turşuları da var. Bundan əlavə yumurta sarısının tərkibində xolin var ki, bu da qaraciyərdə piylənmənin qarşısını alır. Hər səhər bir yumurtanın yeyilməyinin vacibliyi haqqında Səhiyyə Televiziyası ilə Araz FM-in ortaq layihəsi olan Sizin Doktor verilişində biokimyacı Əliyar Ağayev də danışıb. Yəni xolesterinlə zəngin qidalar, məsələn, tutaq ki, gündəlik çox yumurta yeyən insanlar, onlarda təbii ki, xolesterin miqdarı çox olacaq. Xüsusilə yumurta sarısını çox yemək olmaz. Tutaq ki, yumurta sarısının hər 100 qramında ortalama bir 600 mg xolesterin var. Tutaq ki, beyin toxumasının hər 100 qramında 1500 mg xolesterin var. Əgər söhbət tutaq ki, 11-12 yaşlı uşaqdan gedirsə, əgər bu vacibdir də, hətta vacibdir də. Hər gün. Bəli, hər gün yumurta yeməyi vacibdir. Nəyə görə? Çünki o dediyim kimi ona xolesterinə olan tələbatını ödəmək lazımdır ki, onda cinsi hormonlar sintez olunmağa başlayır. Məsələn, hamilə qadınlarda bu mütləq vacibdir, xolesterin kifayət qədər olsun. Nəyə görə? Çünki onlar da, yəni o estrogenlər, yəni progesteron dediyimiz hormonlar var, hamiləliyin normal gedişi üçün də bunlar lazımdır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Səhiyyə televiziyasında isə bütün dünyada və ölkəmizdə olan ən vacib tibb xəbərlərindən hali olacaqsınız. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.